Dünya kildən artıqdır ki, koronavirus pandemiyasının dağıdıcı təsirlərinin əziyyət çəkir milyonlarla adam bu virustan həyatını itirib və ölümlər davam edir. Lakin Sakit Okeandakı Solomon adaları 2020 və 2021-ci illərində koronavirusa yoluxmanın qeydə alınmadığı nadir ölkələrdən biri idi. Bu cənnət müəyyən ada dövlətinə virus 2 ilə yaxın ayaq aça bilməmişdi. İndi isə təxminən 700 minə yaxın əhalisi olan ölkə hazırda koronavirus pandemiyasının öhdəsindən gəlməyə çalışır. Yanvarın ikinci yarısında ölkədə 6000 yoluxma qeydə alınıb, 70 nəfər ölüb. Bununla belə yoluxmaların də artacağı barədə narahatlıqlar var. Solomon adalarında hətta adi tibbi işçilər də virusla mübarizəyə qatıldığı üçün səhiyyə sisteminin çökməy üzrə olduğu ilə bağlı xəbərdarlıq edilib. Solomon adalarının paytaxtı olan Honyarda yerləşən Milli Referans Xəstəxanası koronaviruslu xəstələrlə doludur. Xəstəxananın həkimi və iki tibb bacısı bildirib ki, koronaviruslu xəstələr üçün çarpanı çatışmır. Xatışmır xəstələr döşəmədə yatır və bu da onların yerdə ölməsinə səbəb olur. Tibb işçiləri çatışmadığından analizin nəticəsi pozitiv çıxan əməkdaşlar da işə geri çağırılıblar. Hər yerdə xəstələr və cəsədlər var. Morg doludur. Çox kədərli mənzərədir. İndiyədək belə hadisə ilə qarşılaşmamışam, həkim deyib. Adının açıqlanmasını istəmirəm. Həkim əlavə edib ki, övlənlərə sayı təqdim edilən göstəricidən bir neçə dəfə çoxdur. Evdə vəfat edənlər var. Xəstəxanaya gətirilən cəsədlərdən götürülən nümunələr pozitiv çıxır. Övlənlərin yaxınları küçəyə çıxa bilməyəcəklərindən qorxduqları üçün cəsədləri xəstəxanaya gətirmirlər, yəni bəzən cəsədlər evlərdə saxlanılır. Bu kədərli və qorxuludur. Həkim 56 çarphaylıq mərkəzi Səhra xəstəxanasının xəstələrlə dolduğunu, gələnlərin qəbulu üçün gəlidir. yetərli tibb məntəqələrinin olmadığını da deyib bildirib ki, koronaviruslu xəstələrin müalicəsi üçün küçələrdə çadırlar hazırlanır, lakin çadırlarda tualetlər, duş kabinetləri və kondisionerlər quraşdırılmır. Hökumət belə bir sağlamlıq böhranına hazır deyil. Hökumətin vətəndaşlarını köməksiz qoyduğunu söyləyə bilərəm. Xəstəxananın ortopediya şöbəsi oksigena ehtiyacı olan xəstələrin müalicə olunduğu Qırmızı Zona adlandırılan COVID palatasına çevrilib. Həkimlər və tibb bacıları digər şöbələrdə də çoxlu sayda koronaviruslu xəstələrin yerləşdirildiyini təsdiqləyiblər. Ötən il boş qalan vaksin mərkəzləri indi tələbatə cavab verə bilmir. Səhiyyə naziri deyib ki, bəzi həkimlərin insanlara vaksin sattığına dair məlumatlar eşiddilər.